Dördüncü yerdə Türkiyədə müalicəsi bitməyən sabiq vergilər naziri Fazil Məmmədovdur. Sahib olduğu obyektlər sırasında Gəncə Beynəlxalq Xəstəxanası, Göygöy rayonu Üçtəpə qəsəbəsində villası, Qədəbəy və Şəmkir rayonlarının arasında yerləşən Yasamal dağında 30 hektar ərazi, Yastı meşəsi istirahət mərkəzi, Yalta meşə ailəvi istirahət mərkəzi, Ukraynada Kiyev şəhərində 5 ulduz otel, siqaret və təkər zoludur, Böyük bazar, 11 Mirrors Design Hotel, Vladimirski bazarı, Truskavetskdə Mir Hoteli, Şəmkirdə Şəmkir səbəti hipermarketi, Şəmkirin Sabirkənd ərazisində 200-ə yaxın istixanası, Şəmkir quşçuluq MMC, Zəyəmdə Zəyəmkənd, Maş Şəmkirdə Şəmkir ət-süd MMC də daxildir. Şəmkiri kurasiyasına daxil edən Fazil Məmmədovun səyləri nəticəsində Şəmkirdə salınan parka görə 830 milyon manat ayrılsa da cəmisi 83 milyon manat xərcləndiyi, qalanı isə mənimsədiyi iddia olunur. Qədəbəy rayonu stadionunu özəlləşdirən Fazil Məmmədovun ümumilikdə ölkədən xaricə 5 milyard manat civarında vəsait çıxartdığı iddia olunur. Binəqədidə baş vermiş yanğına səbəb olan üzlüklərin də istehsal olunduğu Plitrin zavodunun ona aid olduğu bildirilir.